Salam əzizləyicilər, hər kəs xoş gördük. 15 noyabr 2024-cü il, bu gördüyünüz iki baş mas satılır. Biri yanı balalıdır, digər isə boğazdır. Gördüyünüz yanı balalı hal-hazırda masanın dediyinə görə altındakı bala dişi baladır. Gün ərzində səhər axşam 2 evniyə 10 litr təmiz süd verir. Masa 1, 26 böyük malı telefonda xırda düşüb. Qiymətin 2850 manatda deyir. Real azos aşağı yeri var. Gördüyünüz bu ikinci malı isə bu dügə yerin üstündədir. Mal sahib deyir, ikinci qarına doğacaq. Vot-votdur, bugün sabahdır. Buyurub baxa bilərsiniz. Keçən qarına birinci qarında 8-10 litr mal sahib dediyinə görə süd verib. Bu da sağımıdır. Bunun da qiymətini sahibi 2700 manata deyir. Aşağı yeri var.